Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sualımıza qeyd edilir ki, Eyler-Venn diaqramına əsasən uyğunluğu müəyyən edin. Uyğur dövləti və Xəzər dövlətinə aid olan oxşar fərqli cəhətləri müəyyən edin. Erkən orta əsrlər dövründə mövcud olması, bəli. Məsələn, Uyğur dövləti də 744-dən 842-yə qədər, Xəzər xaqanlığı 7-ci əsrin ortalarından 965-ə qədər mövcud olduğu üçün erkən orta əsrlərə aiddir. A uyğundur. Çinli asıllı halda salan Uyğurlardır. Yəni B 1-ə gedəcək. Albaniya dövləti ilə sülh müqaviləsi Xəzər xaqanlığına aiddir. Yəni burada Cavanşirlə Aşina sülaləsi tərəfindən idarə edilmişdir. Bunu Xəzər xaqanlığında Aşina sülaləsi. Sonra Talas döyüşündə ərəblər tərəfindən məğlub edilmişdir. Bu Çinlərə aiddir. Aşina sülaləsi tərəfindən idarə edilməsi. Lakin Xəzərlər də türk soylu olublar, Aşina soyuna mənsub olması. Amma yəni Aşina sülaləsi tərəfindən idarə edilməsi deməyək, burada elə B, A, C uyğun cavab olacaqdır.